Mətnin tərkib hissələrlə bağlı doğru fikri müəyyən edin. Giriş hissədə qəhrəmanın adı və peşəsi qeyd olunur. Nəticə hissəsində müəllif Üzeyir Hacıbəyliyə şəxsi münasibətini ifadə edir. Giriş hissədə düzdür, qəhrəmanın adı verilir, amma tam olaraq onun peşəsi verilmir. Sadəcə qeyd olunur ki, o musiqiyə marağı var idi və atası buna qarşı idi. Nəticə hissədə də müəllifin Üzeyir Hacıbəylə bağlı fikirləri biz görmürük. Deməli, bu yanlışdır. Giriş nəticə ilə eyni xarakteri daşıyır, əsas isə müəllifin şəxsi fikirlərindən ibarətdir. Əvvəla əsas hissədə müəllif şəxsi fikirlərini yox, məlumat xarakterli cümlələrdən istifadə edib. Giriş və nəticə isə eyni xarakteri daşıya bilməz. Giriş hissədə fikir ayrılığından bəhs olunur, əsas hissədə hadisələr geniş təsvir olunur, nəticədə hadisənin məntiqi sonluğu verilir. Cavabımız elə bu variantdır. Həqiqətən də burada fikir ayrılığı var. Atası ilə Şəfiqənin fikirlərinin toqquşduğunu görürük. Əsas hissədə geniş şəkildə hadisələr təsvir olunur. Nəticədə isə bəli, sonluq verilir. Ömrün sonuna qədər yaradıcılıqla məşğul olmuşdur, xalqın sevgisini qazanmışdır və s. Girişdə Şəfiqə ilə bağlı əsas hadisə təsvir olunur. Bu yanlışdır. Əsas hadisələr başlayır əsas hissəyə təsvir olunmağa. Əsas hissə yalnız təsvirlərdən ibarətdir. Mətnin sonluğu ilə əlaqələnmir. Bu isə yanlışdır. Sonluq ilə əlaqələnir.